Santa Claus artıq yola düşübsə, demək yeni ilin gəlişinə az qalıb. Bayrama sevinən isə ən çox uşaqlardır. Çünki səbirsizliklə hədiyə gözləyirlər. Mövzumuz yeni il hədiyə qutularıdır. Alıcılar görünüşə aldanıb, sonradan peşman olmasınlar deyə kiçik bir araşdırma etmişik. Hədiyə qutuları alarkən nələrə diqqət etmək lazımdır? İzləyək. Əvvəllər neçə dəfə almışıq, içindəkilər hamısı köynə çıxıb. Ona görə hər şey özüm alıram, təzə-təzə özüm düzəldirəm, özüm də hədiyə verirəm. Çalışıram ki, içində özüm yığım, keyfiyyətli məhsullarla. Yəni, heç vaxt mağazadan hazır şəkildə almıram. Çünki onların çoxsunun, nə bilim, ya keyfiyyəti olmur, ya elə biləm ki, surokuna biraz az qalır. Söhbət uşaqların sevincinə səbəb olan hədiyə qutularından gedir. Xüsusilə bayram ərəfələrində rəngarəngliyi ilə piştaxtaları bəzəyən bu qutular göz oxşasa da, içindəkilər haqqında bunu demək asan deyil. Köhnədir də içindəki bütün məmulatlar ya, köhnə. Əvvəllər biz onu alırdıq, amma sonradan hiss elədik ki, onun tərkibinə o qida maddələr ki, qoyurlar özümüz mağazadan müxtəlif təzə, yeni və daha dadlı, yaxşı olan konfetlərdən xüsusi yeyim şeylər ki var, onlardan alırıq, o hədiyələri doldururuq və eləcə uşaqlara bağışlayırıq. Bu daha sərfəlidir. Valideynlərin sözlərinə görə keyfiyyəti ilə yanaşı hədiyə qutularının qiyməti də onları qane etmir. 20 manat civarındadır biz aldığımız hədiyə. Baxıb görürəm ki, çox azdır. Uşaq daha çox gözləyir və görür ki, 1-2 dənə məhsul var içində. O sürpriz olan deyilən şey 40 neçə manatdır, baxıram. Hər birini açır, bir balaca bir eyni təkrarlanan bir şeyləri görürəm. Ekspertlər də deyirlər ki, valideynlər sözü gedən qutuları alarkən məhsulların keyfiyyəti, harda istehsal edildiyi ilə mütləq maraqlanmalıdırlar. Eyni zamanda qutuların üzərindəki son istifadə tarixinə də nəzər salmalıdırlar. Bəzən də ayrı-ayrı konfetlər, şokoladlar onların hər birinin üzərində əksər hallarda buraxılma tarixi, yaralıq müddəti olmur. Qutunu açandan sonra hətta tarixləri görmədiyi mallardan belə zəhərlənmələr ola bilər. Müəyyən xəstəliklər tutulmalı ola bilər. Ona görə valideynlər diqqətli olsunlar. Qida Təhlükəsizliyi Agentliyindən də deyilir ki, valideynlər son istifadə tarixində diqqətli olmalıdırlar. Bilməlidirlər ki, hədiyə qutularının üzərindəki tarix qida məhsulunun tarixi deyil. Bunun üçün hədiyə qutularını açarkən məhsulların hər birinin etiketlənməsinin aydın, oxunaqlı tərzdə olmasının, həmçinin onların yararlılıq müddəti və saxlanma şəraiti, istehsalçısının adı, ünvanı və s. kimi məlumatlarla və mütləq şəkildə alınan məhsulun kassa qəbzini satıcıdan tələb etməyiniz tövsiyə olunur. Çünki alınan hədiyə qutuları ilə bağlı hər hansı xoşa gəlməz hal müşahidə olunarsa, istehlakçı onu geri qaytara bilər. Əgər problem yaranarsa, o zaman 195 telefon xətti ilə İqtisadiyyat Nazirliyinə və yaxud 1003 qaynar xətti ilə Qida Təhlükəsizliyi Agentliyinə məlumat vermələri tövsiyə edilir. Çünki alınan hədiyə qutuları uşaqların xoşuna gəlməklə yanaşı, əsas onların sağlamlığına faydalı olmalıdır. Həmayəl Şükürova, Qadir Əliyev, Rizvan Əkbərli, Zeynəb Ərəlisadə, İTV Xəbər.